Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərindən salamlayıram sizi. Bu cür evimiz çıxıb, deməli 3 otaqlı, kupçalı, 2 obyektli. Bir obyekt var buradır. Oranı parikmaxer kimi, üzr istəyirəm, başqa bir obyekt kimidir. Burada da bir bərbərxana. İki obyektli olan həyət evimizi, 3 otaqlı həyət evimizi satışa çıxarmışıq. Evimiz düz yolun qırağında yerləşir. Marşrut dayanacağı düz evin yanındadır. Yol qırağı evdir. 3 otaqlıdır, əla təmiridir. Ev yaşayışlı evdir. Və burada görürsünüz, bax giriş hissə rahatlıqla maşında girir oturmağa həyətində yeri də var. Bax bu cür yeri də var. Burada bir otaq da var əlavə. Bax belə bir otaq da var. Qiyməti münasib bir qiymətdir. Qeyd eləyəcəm qiyməti. Burada da evin böyük hissəsidir. Burada da ayrıca hamam tualeti var. Həyətində padvalı, böyük padvalı var. Padvalında əşyalar yığılıb hazır vəziyyətdədir. Burada yəqin o şifanerlər, bunlar qalacaq da yəqin. Onlar gedəcək. Hə. Burada əşyalardan nə qalacaq? Mətbəx mebeli, kondisioner, bir də hamam tualet aksesuarları olacaq. Yəni lüstrlar da qalacaq. Bu koridor sistemidir. Bax bura giriş hissəsidir. Buradan biz keçirik qonaq otağıdır. Bax belə bir qonaq otağıdır. Keçirik bax burada yataq otağıdır. Evimiz qoşa daşla inşa olunub. Şəxsi tikilidir. Şəxsi tikilidir. Bura uşaqlar üçün nəzərdə tutulub. Burada mətbəx hissəsidir. Sanitar qovşağı da bax buradadır. Bu hissədə. Ev yaşayışlı evdir. Qiymət 99 min manata. 2 obyektli, 3 otaqlı həyət evimiz 99 min manata. Kanalımıza abunə olun. Əlavə nə sualınız olsa şərhdə bizə yazın. Sağ olun, minnətdaram izlədiyiniz.